Türkiye Zəngilanda tikilən ağıllı kənd layihəsinə dəstək imkanlarını, o cümlədən aqrar sığorta mexanizmi üzrə atılacaq addımları araşdırır. Qardaş ölkənin kənd təsərrüfatı sığortaları sistemi Tarsimin nümayəndə heyəti məsələ bu məqsədlə bölgəyə səfər eləyib. Qardaş Azərbaycanın işğaldan azad olunan torpaqlarında olmaqdan çox xoşbəxtdir. Ağıllı kənd layihəsi çərçivəsində həyata keçirilən işləri görəndə çox təsirləndik. Zəngilanın Ağalı kəndində gördüklərindən məmnun qalan Türkiyənin kənd təsərrüfatı sığortaları sistemi Tarsimin nümayəndə heyəti Ağıllı kənd layihəsinə, xüsusən də kənddə yaradılacaq Ağıllı kənd təsərrüfatı sisteminə hansı dəstəyi verə biləcəklərini araşdırır. Şərtlər uyğun. Arazi yapısı uygun, su var, bilgi, teknolojiyle bunları birleştirip en optimum şekilde üretime kazandırmak. Burada tarımsal üretimi, dediğim gibi kırsal kalkınmayı hayata geçirip insanların buralarda doymasını, ülke ekonomisine katkısını sağlamaya inşallah biz de katkı sunmuş olacağız. Nümayəndə heyəti həmçinin Tarsimin dəstəyi və təcrübəsindən istifadə etməklə yaradılan aqrar sığorta mexanizminin fəaliyyəti ilə tanış oldu. Sistemin fəaliyyətə başlamasından ötən müddət ərzində əldə edilən nəticələr təhlil olunub, təcrübə mübadiləsi aparılıb. Aqrar sığorta fondu tərəfindən işğaldan azad edilmiş ərazilərimizdə 70 min hektara qədər əkin sahəsi sığortalanıb. Burada fəaliyyət göstərən fermerlərə əlavə sığorta paketi təqdim olunub. Bütün bunlardan məqsəd azad olmuş ərazilərimizdə fəaliyyət göstərən fermerlərin işini daha da genişləndirməkdir. Ümumi sığorta sistemində fərz edək ki, müharibə şəraiti, terrorçuq fəaliyyəti nəticəsində yaranmış itkilər heç bir sığorta sistemi tərəfindən qarşılanmır. Lakin biz növbət dövrlərdə işğaldan azad edilmiş ərazilərdə bu təminatlar da verəcəyik ki, bizim fermerlərimiz hər hansısa bir minanın partlaması nəticəsində otlaq sahələrinin yanması, taxıl sahələrinin yanması və yaxud heyvanların bir otlaq sahələrdə minaya düşməsi nəticəsində yaranan bütün itkiləri aqrar sığorta fondu, yəni dövlət tərəfindən bu qarşılanacaqdır. Aqrar sığorta fondu ölkəmizdə 1 milyon 900 min hektar əkinə yararlı torpaq sahələrinin 20%-ni sığortalayıb. Həmin torpaqların bir hissəsi işğaldan azad olunan ərazilərdədir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Nuray Mustafa, ASTV Xəbər.